Bakı Şəhər İcra Hakimiyyəti Ticarət və Xidmət Departamenti ilə əməkdaşları Səban rayonunun Şıx, Sıraxanı rayonunun Hövsan, Xəzər rayonunun Türkan, Zirə və Mərdəkan çimərliklərində reydlər keçirib. Reyd zamanı Türkan və Şıx çimərliklərində nöqsanlar aşkar edilib. Pirşağı çimərliyindəki nöqsanlar aradan qaldırılıb. Yaxın günlərdə həmin çimərliyə təkrar baxış keçiriləcək. Nurxanı qəsəbəsindəki çimərliklərdə aparılmış və aşkar edilmiş nöqsanlar yerindəcə aradan qaldırılıb. Reyd zamanı o da məlum olub ki, bəzi çimərliklərdə dəniz suyundan istifadə üçün sakinlərdən ödəniş tələb edilir. Reyd zamanı bir sıra çimərliklərdə şlaqbaumlar götürülüb və sahibkarlara çimərlik ərazisində girişin pulsuz olması ilə bağlı xəbərdarlıq edilib. Bildirilib ki, əhalidən yalnız xidmətə görə pul almaq olar. Qeyd olunub ki, aşkar edilən nöqsanlar aradan qaldırılmazsa, inzibati qaydada tədbir görüləcək. Hər hansı bir yerdə dənizə girişin məhdudlaşdırılması və ödəniş tələb edilməsi qanuna ziddir. Reydlərin davamı nəzərdə tutulub. Reydin məqsədinin ödəniş tələb edilməsinə qarşı olduğunu diqqətə çatdırılıb. Bakı Şəhər İcra Hakimiyyəti vətəndaşlara belə hallarla qarşılaşdıqları tədbirdə müvafiq orqanlara məlumat verməyi tövsiyə edir.